Rusiyanın dövlət xadimi həmyerlimiz Ramin Qasımov Göyçaydə keçirilən 14-cü NAR festivalında iştirak edib. Əməkdaşımızla söhbətində Ramin Qasımov ATV xəbərin suallarını cavablandırıb. Bildirib ki, Ermənistan Qarabağ münaqişəsi ilə bağlı danışıqlar prosesini çətinləşdirir. Prezident İlham Əliyevin timsalında Azərbaycan rəhbərliyi, Vladimir Putinin timsalında Rusiya rəhbərliyi Qarabağ münaqişəsinin sülh yolu ilə həlli üçün əllərindən gələni edirlər. Bu fikri Rusiya dövlət xadimi Ramin Qasımov ATV xəbərin suallarını cavablandırarkən bildirdi. Onun sözlərinə görə bütün səylərə baxmayaraq Ermənistan tərəfi prosesi çətinləşdirir. Ermənistan tərəfinin mövqeyi prosesi çətinləşdirir. Onlar BMT Təhlükəsizlik Şurası və digər beynəlxalq təşkilatların qətnamələrinə riayət etmirlər. Düşünürəm ki, bu münaqişə yaxın gələcəkdə həll olunacaq. Çünki həm Azərbaycan, həm Rusiya lideri məsələnin həll olunması üçün mümkün olan hər şeyi edirlər. Ramin Qasımov Ermənistan hakimiyyətinin Qarabağ danışıqlarını bilərəkdən pozduğunu vurguladı. Onların yürütdüyü işğalçılıq siyasətinin Ermənistanı bütün beynəlxalq layihələrdən kənarda qoyduğunu bildirdi. Ermənistan rəhbərliyi perspektivsiz davranışları ilə öz ölkələrini dalına salırlar. Bu ölkə iqtisadi blokadadadır. Kim günahkardır? Əlbəttə özləri. İqtisadiyyatları bərbat vəziyyətdədir. Tranzit yollar ərazilərindən keçmir. Azərbaycan onlara iqtisadi problemlərin həllini təklif edib. Lakin Dağlıq Qarabağ münaqişəsinin həllindən sonra. İrəvanda faşist Qaragin Nijdəyə abidə qoyulması məsələsinə də toxunan Ramin Qasımov bunun Rusiya ictimaiyyəti tərəfindən bir mənalı qarşılanmadığını bildirdi. Qaragin Nijdə faşist Almaniyasına xidmət edirdi. İnsanları öldürürdü, amma indi ona heykəl qoyulur. Bir müddət əvvəl Türkmənistanda Azərbaycan prezidenti İlham Əliyev də Nijdə barədə məsələ qaldırmışdı. Neofaşizmin nəinki Avropada, hətta postsovet məkanında baş qaldırdığını demişdi. Bəli, biz təsəvvür etməzdik ki, indi faşistə heykəl qoyula bilər. Rusiya ictimaiyyəti bunun əleyhinədir. Ermənilər nə deyirlər desinlər, Nijdə nasistlərə işləyirdi. Son dövrlər Azərbaycan diasporasının fəaliyyətində müşahidə olunan canlanmadan söz açan Ramin Qasımov Rusiyadakı diasporamızın da böyük perspektivinin olduğunu bildirdi. Samir Cəviyev, Mirislam Əhmədoğlu, ATV Xəbər.